30 günlük motivasiya proqramının 4-cü günündə xoş gördük sizləri. 7 dekabr 2015-ci ildə günün sualı belədir. Mənə bircə dəfə verilən bu həyatı, əmanət olan bu canı düzgün xərcləyirəmmi, düzgün sərf edirəmmi? Bugün çoxlarımızın yaralı yeri olan aktual bir mövzuya toxunmaq istəyirəm. Bəzən yeni günə başlasan da, səhər oyanarkən əlin qolun heç nəyə qalxmır, heç nəyə həvəsin olmur. Bəzən insanın motivasiyası 0% olur, ruhdan düşür. Çünki getdiyin yolun, etdiyin seçimlərin doğru olub olmamasından əmin ola bilmirsən. Çünki ətrafdakılar, xüsusən yaxın insanlar, ailə üzvləri heç də həmişə səni anlamır və ya anlamaq istəmir. Çünki səbəblər bitmir. O zaman beynini suallar yeyib durur. Ürəyində sıxıntılar, narahatçılıqlar başlayır və bir gün gəlir öz-özünə bu sualı verirsən. Görəsən, mənə bircə dəfə verilən bu həyatı, əmanət olan bu canı düzgün xərcləyirəmmi, düzgün sərf edirəmmi? Amma buna rəğmən, heç də həmişə əmin ola bilmirsən. Çünki müəyyən məsələləri dərk etmədən əmin olmaq mümkün deyil. Hələ ətrafın təsirini demirəm. İnanmaq və əmin olmaq sanki bir qəpiyin iki yüzü kimidir. Onlar fərqli anlayışlardır. İnanırsansa, bu deməkdir ki, mütləq daxilində özünə belə bəzən etiraf edə bilmədiyin müəyyən şübhələr var. Az da olsa. Əmin olmaqsa, inanmaq deyil. Əmin olanda nə isə 100% bilirsən. Kim nə deyir, desin. Bilirsən ki, bu məsələ, bu fakt sadəcə belədir. Və salam, burada şübhəyə, ehtimala yer yoxdur. Məsələn, adınız barədə düşünün. İnanırsınız, yoxsa əminsiz? Təbii ki, əminsiz. Bilirsiniz ki, adınız nədir? Başqa sözlə, əminlik bilgidir. Bilməkdir. İnkar edə bilmədiyiniz bilgi. Amma bəzən təəssüf ki, bu əminlik bilmək də kifayət etmir. Çünki insanın canı, mahiyyəti onun ruhundadır. Ruhdan düşəndə, həyatdan qopanda, heç bir fakt səni irəliyə doğru aparmağa kifayət etmir bəzən. Ona görə də ruhdan düşən kimi dərhal bacardıqca öz motivasiyamızı sıfır səviyyəsindən müsbətə doğru qaldırmaq üçün hər gün 10-15 dəqiqə də olsa zaman ayırmalıyıq. Əslində, ruhdan düşmədən, hər gün hətta əhvalımız gözəl olduqda da motivasiya dəqiqələrini unutmamalıyıq. Yox, əgər əliniz, qolunuz bağlı şəkildə oturub, ruh düşkünlüyünün necə sıfır səviyyədən daha da mənfiyə doğru inməsinə tamaşa edərsinizsə, o zaman inanın, sizi tükəndirən bu mənfidən çıxmaq çox çətin olacaq. Xeyli zaman və enerji itirəcəksiniz yenidən sıfır səviyyəsinə qayıtmaq üçün. Daha sonra sıfırdan müsbətə doğru addımlamaq üçün hələ ətrafdakıların dəstəyi olmadan bunu etmək çox müşküldür. Çox çətindir. Ona görə də elə bugün özümüz-özümüzə dəstək olaq, özümüzə hörmət edək, rəğbət bəsləyək. Motivasiyamız üçün hər gün bir neçə dəqiqə də olsa zaman ayıraq. Başımıza nə gəlirsə gəlsin, bəhanələri qoyaq bir kənara və unutmayaq. Hər bir insan yaşadığı həyata görə özü 100% məsuliyyət daşıyır. Yoxsa başqalarını günahlandırmağa nə var ki? Elə indi bu video bitdikdən sonra dekabr ayı üçün sizi ali məqsədinizə doğru aparacaq, xoşbəxt edəcək, müsbət, asan bir vərdiş seçin və hər gün sadəcə 5 dəqiqə ona zaman ayırın. Bir aydan sonra baxıb görəcəksiniz ki, artıq bu yeni vərdiş sizin və həyatınızın bir parçasına çevrilib. Həm də dekabr ayında ruhunuzu və beyninizi belə məşq etdirməyiniz sizin üçün yeni ildə hər ay daha çətin vərdişləri formalaşdırmaq üçün bir təkan və güc mənbəyi olacaq. Bir həyat təlimçisi olaraq əminliklə deyə bilərəm ki, dünyanı dəyişdirəcək qədər böyük işlər etmək üçün hər gün sadəcə sizə kiçik görünən vərdişləri formalaşdırmaqdan başlamaq lazımdır. Bütün uğurlu və xoşbəxt insanların nailiyyətlərinin başlıca sirri əslində elə bundadır. Unutmayın, motivasiya sizi başlamağa sövq edirsə, vərdişlərimiz də
Vərdişləriniz də sizə yolunuzdan dönməməyə, irəliyə doğru davam etməyə təkan verir. Əlçatmaz arzularınıza və böyük məqsədlərinizə və ya illərlə təxirə saldığınız vacib işlərə sizi əminliklə aparacaq o kiçik müsbət vərdişi elə indi seçin və onu 30 gün ərzində formalaşdırmaq üçün hər gün cəmisi 5 dəqiqə zaman ayırın. Əgər özünüzü bu yolda tənha hiss edərsinizsə, sizi anlayan və dəstək olan yoxdursa, bizim yaşam mərkəzinə müraciət edə bilərsiniz və birlikdə həyat puzzle-ınızın çatışmayan hissələrini tapıb qoyarıq. Daim 100% motivasiya dolu həyat yaşamağın sirlərini bizimlə kəşf edin. Yaşamağa gecikməyin. Hələ xoşbəxt yaşamağı heç təxirə salmayın.